Ne esaslar? Sen o mağrabada, dostlarında getdiklerin eləsi yok diye bırakırsan. Deyirsən ki, yok, esas falan kəsin altı gününe getmeyi lazım. Yani, hamısının altı gününe getmeyi lazım. Yaz falanda da belədir. Falan kəs ölür. Əmmi oğlunun, arvadının, boncusunun, darısı oğlunun, bacanağının, kürəkənin rəhmətə getir məsələn. Getdi yasını. İmamın yasını yoxdur. İmamın namadı, ısın şahadəti yoxdur. Yoxdur. Heç demir, getməsən o mağraba inciyər məndən. Heç demir, bəs İmam Hadinin məsələn şahadətinə getmədim. İmam Həsənin şahadətinə getmədim. İmam Hüseyin Kazımın şahadətinə getmədim. Görəsən incidi məndən ya incimədi. Yəni, inanın bir dənə hədis var. Bu hədisi oxuyanda adamın canına nəzə düşür. İmam buyurur ki, ahirə zamanda biri əgər imanla dünyasını dəyişsə, mələklər təəccüb edirlər. Vah, imanla, mömin öldü. Ahirə zamanda bir əgər imanla dünyasını dəyişsin. Mələklər təəccüb edirlər ki, mömin dünyasını dəyişsin. Yəni o qədər az olacaqlar. Əzizlər, imam ki buyurur, bütün ömrümü onun xidmətində keçirərəm. Yəni, malımı, canımı və vaxtımı onun xidmətində keçirərəm. İnanın, çox işlər görə bilərik, lakin çəkilmişik kənara, əlimizi çəkmişik, qalmışıq kənarda. Çox işlər görə bilərik. Ömrümün axırına qədər, əgər qismət olsa, həmişə deyəcəm. İnsanların hidayəti üçün iş görmək lazımdır. Allah qismət eləsə, yaşaya bilsək, həmişə deyəcəm. İnsanların hidayət olması üçün iş görmək lazımdır. Dostumu, qonşumu, qohumumu, tanışımı, nəqim, yoldaşımı, hidayət eləmək uğrunda əlimdən gələn eləməlisən. Bu işdə sizləri həvəsləndirmək üçün ən gözəl həvəsləri danışmışam. Ki siz həvəslənəsiniz, gedib eləyəsiniz, biz balayla dostum. Gözəl cavanlar, əziz cavanlar, siz çox böyük sərvətsiniz, ay ömürlər. Allah sizin vücudunuzda möhtəşəm qabiliyyətlər qoyub, nələr eləyə bilərsiniz. Siz dağın yerindən oynada biləcək gücə sahibsiniz. Allah bu qüdrəti verib sizə ki, sizlər nəsə eləyəsiniz. Siz İmam Zaman, Həccəl Allah verəcək, şərifin döyünən ürəyi ola bilərsiniz, sanır olsun Allaha. İnşallah siz ağanın ovuna düşmüş adamlarsınız. Ağa özü yığıb, özü ovlayıb sizi. İnanın, qoymayın qurda quşa yem olasınız və başqa yırtıcıların sizi ovlamasına şərait yaratmayasınız. İnanın səmimiyyətinə, düşünün İmam Zaman Həccəl Allah verəcək, şərif necə böyük ümidlərlə baxır sizə. Və siz cavanlara ki, onun yolunda nələr seyredəcəksiniz, nələr seyredəcəksiniz. Hər dövrdə ağanın nökəri olur. Hər dövrdə ağanın işçiləri olur. Şirin dilli deyiləm, fəhləsi olur. Ağanın işçiləri olur, işin görənlər olur. Hər dövrdə olur, hər dövrdə. Bu dövrdə də olur. İndi siz istəmirsiniz o işçilərdən, onasınız ağanın işçilərindən. Aşkar gizlin hər dövrdə olur. Rəvayətlərdə var. Zuhur edəndən sonra nə qədər adamın başını ucaldacaq ağa, alnından üzündən öpəcək, deyəcək ki, mən bir dövründə əlinin üstünə qoyub oturmadı, iş gördü, xidmət elədi, fəaliyyət göstərdi. لَوْ أَدْرَكْتُهُ لَخَدَمْتُهُ اَيَّامَ حَيَاتِ İmam Sadiq Elisan buyurur, onun qeyb dövründə olsaydım, onun üzüstən dövrünü dərk etsəydim, o dövrə düşsəydim, bütün həyatımı onun qulluğunda keçirdərdi. Fəqihlərdən biri deyir ki, getmişdi bir şəhərə, məddahlardan biri deyirdi ki, ilahi, İmam Zamanın ürəyini bizə qarşı mehriban elə, yumuşaq elə. Məddahın biri dedi, nə gəldi danışırlardı, bir sabah yox, bir şey yox. Bu nə küfür sözü danışırsan sən? Bu nə küfür sözü deyirsən ki, İmam Zamanın ürəyini bizə qarşı yumuşaq elə. İmam Zaman aləmlərə rəhmət olan kişinin babası deyir. Aləmlərə rəhmət olan. Bu cümlənin əksi valet dualarını deyir ki, valet